so bu gün biz kombilərdən danışacağıq görə kombi seçimi etdikdə biz nələri nəzərə alsaq daha yaxşı olar baxın kombilər öz iş prinsipinə görə sizən 2 cür olum. bir kontrollu və iki kontrollu bir kontrollu nə deyir bir kontrollu odur ki bir kontroda ancaq e, istiliyə işləyir istilik sistemləşdirir yəni avtoplen yaşayan yəni kombilərdir bunlar e, onlar isti suyu vermirlər daha daosu verirlərla boiler vasitəsi ilə boilerisi daha kirovdan Bir də var iki kontrollu kombilər, bizim tanıdığımız kombilər. Bəhər həm isti suyu verirlər, həm də atopleniya işləyirlər. Bu kombilərin özəlləri də həm bir kontrollu, həm iki kontrolluların özəlləri də açıq kameralı və qapalı kameralı olurlar. Yəni açıq kameralı nədir? Deyək ki, bitimunka kimi olurlar, havanı içəridən alırlar, onların fanı yoxdur, tüstünü isə çölə verirlər olarda tüsstünük yağ verməkdə nə təf fan, yəni ventilyator yoxdur. Bir də var qapalı kameralar, bu qapalı kameralar kombilə. Bunlar isə artıq e, daxilə ilə əlaqəsi yoxdur qoyulduğu məkanla. Onlar e, lazım olan yamaq üçün lazım olan havanı da çöldanırlar və tüsstünü də çölə verirlər. Yəni belə kombiləri biz arxayın e, evimizdə hamamdan başqa hansı otağa sizə qoymaq mümkündür. Yəni icazə və pasportunda bu yazılır. Azərbaycanda da əsasən bu kombinatlar. Yəni bizdə bir kamera, bir kontrolu kombinatlar demək olar ki, balacalarını mən görməmişəm. Ancaq 55 kV-dan yuxarı olan kombinatlar var. Bu divar tipli. Və açıq kameralı kombinatlar da bizdə var. Bunlar əsasən Rusiyada populyardır. Və mən bir-iki dənə görmüşəm açıq kameralı. Onlar da Rusiyadan gələn Baksi firmasın. Bizdə olan kombinata isə əsasən qapaqlı kameralı İki konturlu kombiler. Bu kombilerin özü de iki cool. Yani ben en alavi kombilerden danışam. Kanya saftı kombiden danışmıram. İki cool olur. Bir esenjörlü ve iki esenjörlü. Yani bir teplab menlik ve iki teplab menlikli. Biz de esenjör deyirler. Teplab menlik isti dəyişdirici. Rusya teplab menlik Türkler esenjör deyirler. Bu nedir? Baxın ben size göstereyim. Bir esenjörlü esenjör budur. bu menə cavab budur. Yəni su burada isinir. Bax bu qadiyatır da deyirlər buna. Nə desəniz, latopleniyasıdır. İsti dəyişdiricidir Azərbaycan dilində. Bu bir esensialdır. Yəni bunun isti su isidəni də, atopleniyasıdını da burada bir esensialın içindədir. Yəni atopleniyanın turbasının içindən isti suyun turbası gedir. O atopleniyanın istiliyi ilə bu isti su burada isinib ondan çıxır. Buna görə buna bir esensial deyirlər. Yəni hamısı birinin içindədir. Aslında buna bitermək deyirlər. 2 sensjolda isə mono termik deyirlər. 2 sensjolda bu balı yoxdur, isti suyu vermə yoxdur. 2 sensjolda ancaq deyək ki, ocaqda atopleniyanın konturudur, sensjorudur. İsti suyu aşağıda isidirlər. Buna görə də orada ax qalma, fiyalanma faizi azalır deyək ki, ehtimalı azalır bu onun fərqi nədir? Baxın, bu bir essensiolu kombilər qiymətə görə hadisə 2 essensioludan bir 15% az aşağıdır qiyməti. Ancaq onların faydalı iş həmsalı 2 essensioludan 1-2% aşağıdır. Bunların bir essensioluğunun işləmaq prinsipi çox rahatdır, yəni burada İç essensiyola nisbətən bunlar çox sadədir. E, ancaq bir iş var ki, e, bunlar işləməsi üçün e, suyun qotduğu norma d olmalıdır. Yəni suyun qotduğu, alt suda alt olan yerlərdə belə essensiyola çox davam gətirə bilmir. Testradan çıxırlar və bunlar tutulurlar. Bunlar tutulduqda bir essensiyolanın yığılması çox çətindir. Yəni bunu yumaq hər dəfə mümkün deyil. Bəzən elə olub ki, bunu yumaq mümkün olmur. Və bax bunu mən bu kombi aşağı bir 3, 4, 5 il işləyən kombidir. Biraz çot e, suyu olan yerlərdə işləyib. E, bir dəvranamı çıxartdım yudum. Düz açıldı, tam açılmadı. Qənaəsə 1-6 ay bir işlədi, yenidən susuldu. Artıq elə susuldu ki, heç üfrəndən də buradan çıxma suyu var. Çox nəcans susuldu. Onun yerinə artıq başqa ESNG-u qoymağa düşdük. Bularının da əsas canı bu ESNG. Deyək ki, kombinin ESNG və bu ESNG kombininin 30 faizi qiymətindədir deyək. Ancaq ıı, deyim, bu yaxınlarda su artıq oğandan yerdə bunu belə bir kombinin ESNG-ni açdım mən, alsa 10 il işləyən kombidir. Eyni zamanda bunu bunun onun yerinə sağbələşdirdim. Bir 10 gündə bunu da açmışdım mən. İndi açmışam, bunu da təmizləmişəm. Yoxlamaq üçün bunu da saldım 10 günə kimi o qoydum üstündə. Onu mən çox rahatlıqla başdım. Heç bir problem olmadı. 10 ildir kombi işləyir. Hələ bəki bir 10 ildə işləyəcək. Ancaq bunu hər 4-5 ildən bir SNO dəyişəcə ağsa buca ev yasına biraz itoqda bir baha gəlir. Çünki bunun maya dəyəri aşağı dalğında. İşləməsi də rahatdır. Ancaq bir dənə art məsələsi var. Ona görə kombi seçimi etdikdə belə şeyləri nəzərə alın. Bir SNOlu kombilar ucuzdur. Bəli. Bu ancaq onun suyumuz joddusa, eee artıq fasas suyunuzda bundan məsləhət deyil, berokon bilərlərin olması. Əsasən 2 esensiallı kombilə keçin. Əmləki, əgər böyük 24-dən böyük, 28-dən böyük olanların artıq bir esensiallıq tutulma ehtimalı daha çox olur. Yəni ki, alay bu qədər. Sağ olun.